Kütləvi informasiya vasitələrində yayılan məlumata görə, Dövlət Təhlükəsizlik Xidməti Şəmkir rayon icra hakimiyyətində əməliyyat keçirib. İcra hakimiyyətinin başçısı Alim Paşa Məmmədov və müavini Qüdrət Əliyev saxlanılıb. Aprelin 27-sindən növbəti tədris ili üzrə birinci siniflərə şagird qəbuluna başlanılır. Qəbul elektron portal vasitəsilə aparılacaq. Valideynlərin ərizələrini onlayn qeydiyyatına aprelin 27-sindən, məktəb seçimi prosesinə isə aprelin 29-undan başlanılacaq. Elektron qeydiyyat prosesi sentyabrın 14-nə qədər davam edəcək. Bakıda və Abşeron yarımadasında aprelin 27-si gün ərzində şimal-qərb küləyinin əsəcəyi, yarımadanın bəzi yerlərində arabir güclənəcəyi gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən verilən məlumata görə Azərbaycanın əsasən şimal və qərb rayonlarında aprelin 27-si və 28-ində hava şəraitinin qeyri-sabit kəsəcəyi, bəzi yerlərdə şimşək çıxacağı, fasilələrlə yağış yağacağı, dolu düşəcəyi gözlənilir. Qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə arabir güclənəcək.